Həftə ərzində dünya gündəmini məşğul edən İran-İsrail gərginliyindən bəhs edəcəyik. Uzun illər davam edən sözdə düşmənlik bu həftə hərbi toqquşmaya çevrildi. Amma cəmi bir neçə saatlik İran öz ərazisindən İsrailə PUA və raketlərlə hücum etdi. Amma bu hücumdan öncə İsrailin əsas tərəfdaşları olan ölkələri, o cümlədən ABŞ-ni məlumatlandırması, zərbələrin mütləq əksəriyyətin dəf edilməsi isə suallar doğurdu. İran və İsrail doğrudan da düşməndir, yoxsa tərəfdaş? Bir çox xarici ekspertlər hesab edir ki, Tehran və Tel-Əviv sadəcə illərdir davam edən bir tamaşa qurublar. Turan Ədalət İranlı və İsrailli siyasi ekspertlərlə məsələni müzakirə edib, pərdə arxası məqamları üzə çıxarmağa çalışıb. İran 10 illiklər ərzində İsrailə qarşı müharibəni özünün əlaltıları Həmas və Hizbullah vasitəsilə aparıb. Ancaq ötən həftə ilk dəfə olaraq öz ərazisindən İsrailə böyük miqyaslı raket və pualarla hücum etdi. Bu özü-özlüyündə təhlükəli hadisədir. Dolayısıyla gerek hava saldırısı, gerek füze saldırısı, gerekse de istihbari operasyonların da tamamen masada olduğunu söylemek herhalde yanlış olmayacaktır. Anladığımız kadarıyla İsrail bu İran'ın yapmış olduğu saldırıyı bir şekilde İran'a karşı bir bedel ödetecek. Unutmayalım, İsrail'in hava savunma sistemleri son derece iyi çalışırken İran'ın bu tarz sistemleri İsrail'in elindeki gibi etkili değil. Dolayısıyla İran'ın bu konuda yaşayacağı tahribat çok daha büyük olacaktır. İsrail'in cevabları elbette ki büyük ve güçlü olacak. Çünkü biz özümüzü aşağılayabilmərik, özümüzü silebilmərik ve diyebilirim ki bu pilotsuz təyyarələr ve raketler qanadlıydı. Qüdsü, müqəddəs yerleri bombaladılar, mülkü şehir ve kendilerimizi bombaladılar. Körfəz ülkelerinin əksəriyyəti bize kömək etdi. Səudiyyə Ərəbistanı bu dronları vurdu. Yordaniya bu dronları vurdu. Əmirliklər ve Bəhreyn de bize kömək etdi. Daha sonra Əmman bize kömək etdi. Regionun əksər dövlətləri İrana nifrət edir. Biz İrandakı bu yeknəsək terror gücünün dağılmasını arzuluyuruq. Təbii ki, zərbə olacaq. Təbii ki, biz İrana nüvə bombası yaratmağa icazə verməyəcəyik. Artık iki ülkenin birbirine doğrudan silah kullandığı bir dönem başladı. Yani vekilleriyle birbirini vurmanın ötesinde doğrudan çatışma gerçekleşti ve bu eşik eğer bölge ülkelerin işbirliğiyle Batı saldırganlığı durdurulmazsa önümüzdeki süreçte yükselecektir. Düşmanlarıyla daha üstün vəziyyətdə, daha yani eğer bir yeyirsə on cevap versin deyə belə bir siyaseti var İsrail'in savaş kabinəsində. Qərar verilib ki, İrana cevap verilsin, ama zamanı və ölçüsü nə şekilde olacaq onu bəlli etməyiblər. Ama bəlli olan odur ki, İsrail cevap verəcəkdir, yəni qarşılıq verəcəkdir özünü müdafiə etməsi üçün. Çox keçmədi ki, ötən gün səhər saatlarında İsrailin İranın bir neçə bölgəsində hərbi obyektlərə hava zərbələri endirməsi haqda məlumatları yayıldı. Amerika Birləşmiş Ştatları mediası bunu İsrailin İrana cavab hücumu kimi qiymətləndirdi. İran mediası hücumun İordaniya hava məkanından istifadə edilərək həyata keçirildiyini iddia edib. Qeyd olunub ki, Təbriz və İsfahanda partlayış səsləri eşidilib. İran Dövlət Televiziyası hava hücumundan müdafiə sistemlerinin işe salındığını ve İsfahan üzerinde görülen 3 puanın məhv edildiğini açıklayıb. Atom Enerjisi üzrə Beynəlxalq Agentliyi olan MAQATE, İranın nüvə obyektlərinə ziyan dəymədiyini bildirib. Ancaq burada maraqlı bir məqam baş verib. Belə ki, İranın Milli Kiber Məkan Mərkəzinin nümayəndəsi Hüseyin Daliryan X sosial şəbəkəsində yazıb ki, İsfahan səmasında vurulan pualar çox güman ki, elə İranın öz ərazisindən buraxılıb. Uçuş məsafəsi çox qısadır. Şübhəsiz ki, daxildən olub deyə o fikrini tamamlayıb. İsrail rəsmilərindən isə hələ ki bir açıqlama yoxdur. Amma hər bir anlaşmalı oyun bir anda bir gerçəyə çevrilə bilir və İran və İsrail büyük bir savaşa girə bilirlər. İran və İsrail bu sözdə və oyunları devam etdirəcəklər. Biz bu oyunları diqqətlə izləməliyik və öz milli mənfəətlərimiz doğrultusunda oyunları oxuyub və bazen oyunları pozmalıyıq. İranın Suriyadakı konsulluq binası vurulandan sonra İranın cavab üçün addımlar atacağı gözlənilən idi. Amma Tehranın hücumunun dəqiq vaxtı barədə Yahudi dövlətinin əsas tərəfdaşı olan Amerika Birləşmiş Ştatlarının öncədən məlumatlandırılması suallar doğurur. Bu doğrudan mı cavab zərbələri idi? Yoxsa gözdən pərdə asmaq cəhdi?
demişti. İran'ın operasyonunun başarıyla tamamlandığı açıklaması da dahası bu operasyonda fırlatılan füze ve uçurulan İHA'ların tamamıyla etkisiz hale getirilmesi, tek bir kişinin dahi burnunun kanamaması başka bir tartışma konusudur. Adeta Gazze katliamının perdelenmesi ve dikkatlerin farklı yöne çekilmesi için iki devletin ön planda olduğu bir tiyatro gösterisi sahnelenmiştir. Elə birçok Cənubi Azərbaycanlı ekspertler de İsrail ve İran arasında son baş verenleri oyun adlandırır. Onların təbirincə, İran'ın İsrail'e hücumu eyni zamanda Molla rejiminin ülke daxilinde öz təsir imkanlarını güclendirməyə hesablanıb. İran içerisinde bilirsiniz, ekonomi baskılar, bilmirəm, kadın hakları baskıları, idamlar, insanların özgürlüklerine müdahale etmək, basın özgürlüğü olması insanı gəliyana getmişdir ve bilirsiniz son 5 ildə belki 3 tane büyük bir protestolar olmuşdu ki İran rejimi yıxılsın. İran bir bu öz düşüncəsinə göre bu baskılara bitirsin deyə İsrailin müttəfiqləriyle, başta Amerika ile danışıb mən vurmaq istəyirəm, ancaq heç bir söz verirəm, heç bir tələfat olmayacaq, heç bir ölüm olmayacaq, göstərməli olacaq və ən son bu bir göstərməli saldırıya izin almışdır. 72 saat ondan qabaq dostlarımıza deyil, dost ölkələrə bunu elam elədik və Amerikanın Suisdəki, İsveçrədəki səfirliyi vasitəsilə Amerikaya da xəbər vermişim. Şərçən ki, Amerika indi deyir ki, bizim xəbərimiz yoxdur. Kontrollu bir savaş. Yəni, nə oldu bu füzələrin, dronların, saldırıların sonucu nə oldu? İsrail nasıl qarşılık verə bilir? Aslında İsrail ile İran uzun senedir bazen böyle çok küçük çapta gösterilen savaş gibi birbirine saldırıyorlar. Ya proxy gruplar tarafından veya bazen direkt birbirine böyle saldırmalar yapmışlar. Fakat bu saldırıların hiçbir sonuç olmamış. Bunlar arkada işbirliği yapmışlar. Özellikle Batı güçlerinin bölgede enerji yollarını istikrarı bozması için yeni Orta Doğu'ya, bölgeye düzen vermeleri için işbirliği yapmışlar. Elə bir çoxları da görünən mənzərənin bu baxımdan da tam fərqli olduğunu düşünürlər. İddia olunur ki, əslində hər iki dövlət düşmən yox, tərəfdaşdı. İsrail də bu bölgədə daha yerin tutsun deyə, ölkə büyüsün deyə və uluslararasını, özünə dəstəyini qazansın deyə, baxın, İran gibi bir ölkə var, bizi vurmaq istəyir, bizi bitirmək istəyir, bizi mahvetmək istəyir. Və belə bizi təkrardan soyqırma məruz qoymaq istəyir. Yani düşünün, belə bir değişmələrlə özlərini gündəmdə tutub və bir-birlərinin hayatta qalmasının uzamasına yardımcı olmuşlar. 1979 devrimi dünyaya və bizə şöyle mesaj verdi. İran artık tam İsrail karşıtı bir rejim haline gelmiştir. Fakat gerçeğin böyle olmadığını ve tam tersi olduğunu söyleyebiliriz. Birinci Pehlevi'nin darbesini İngilizlerin desteğiyle oluştuğunu anladığımız zaman nasıl İran'la İsrail büyük Orta Doğu projesinin içinde alttan işbirliği yaptıklarını ve artık bütün Arap ülkeler ve özellikle Türk ülkeleri bunu anladığını biz görüyoruz. İran-İsrail gerginliğinden bölge üçün alınacak mesaj budur ki, her iki ülkenin ısrarlılığı ve məsuliyyetsizliği sebebinden bölgenin sülh ve eminamanlığı kurban verilmemelidir. Tel Aviv ve Tehran öz hareketleriyle sözlerini deseler de, regionun geleceği için son söz onlara bırakılmamalıdır. Turan Ədalət, xüsusi olarak Diqqət Efir üçün.